Son dəkə Azərbaycanda da zəlzələ olacaq mı? Yaxın günlərdə Azərbaycanda güclü zəlzələlərin baş vermə ehtimalı yoxdur. Bunu Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli Türkiyədəki zəlzələ ilə bağlı keçirilən mətbuat konfransında deyib. O bildirib ki, Türkiyədəki zəlzələ Azərbaycanla sərhəddən təxminən 700-800 kilometr aralığında baş verib. Bu uzaqlıqda baş verən zəlzələ ölkəmizdəki zəlzələ ocaqlarını oyada bilməz baxmayaraq ki, Azərbaycan da hər gün yeraltı təkanlar qeydə alınır. Lakin çoxu hiss olunmur. Odur ki, yaxın günlərdə ölkədə güclü təkanların olması gözlənilir. Qeyd edək ki, dünən səhər saatlarında Türkiyənin ona yaxın şəhərində çox güclü, dəhşətli zəlzələ baş verib. Ardından isə günorta saatlarında təkrar eyni gücə yaxın zəlzələ baş verib. Hazırda açıqlanan son rəsmi məlumatlara görə, Arxaxaya olan zəlzələlər nəticəsində 6000-dən çox bina dağılib, 3500-dən çox ölənlər, 20000-dən çox yaralanan var. Axtarış və filasetmə qüvvəsi yetərsiz qalır. Çox bölgəyə hələ də gedə bilməyiblər. İnsanlar uçqunların altındadır.